Hər birinizi yeni videomda salamlayıram dostlar. Bu günləri sizlərə yeni bir proyekt göstərəcəm. Bu proyekt vasitəsilə istər yatırım edərək, istərsə yatırımsız bir şəkildə pul qazanıb ödəm alacağıq. Ödənişin gəldiyində video sonunda sizlərə göstərəcəm. Proyektin linki şərhlər bölməsində olacaq. Oradan daxil ola bilərsiniz. Videoya keçmədən əvvəl kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. İndi keçək dostlar videomuza. Görev bölməsinin üzərinə klikləyirəm və 1.64 dollarlıq ödənişimi almış oluram. Qeyd edim ki, mən bu ödənişi almaq üçün yatırım etmişəm minimal şəkildə və saytı yoxlayıram. Geri çəkmək bölməsinin üzərinə klikləyirəm. USDT adresindən çıxarış edəcəm və əvvəlcə şifrəmizi əlavə edirik. Bütün məlumatları təyin etdikdən sonra onaylamaq bölməsinin üzərinə klikləyirəm. BEP20 USDT adresi üzərindən çıxarış edəcəm. Birinci xanaya çıxarış məbləği, ikinci xanaya ət işarəsi yazaraq hər hansısa bir söz daxil edirsiniz. Üçüncü xanaya isə BEP20 USDT adresimizi daxil edib, dördüncü xanaya şifrəmizi əlavə edirik. Bütün məlumatları təyin etdikdən sonra onaylamaq bölməsinin üzərinə klikləyirəm və başarılı bir şəkildə geri çəkildi. Balansımızdan da pul çıxdı. Ödəniş də 1-3 dəqiqə ərzində bizim balansımıza gəlmiş olacaq. Bu müddət ərzində sizlərə sayt barəsində ətraflı məlumatı nəzərinizə çatdıracağam. Şirkət profili bölməsi üzərinə klikləyirik. Sayt barəsində ətraflı məlumatı, uygulama bölməsinin üzərinə klikləyərək saytın proqramını erişə bilərsiniz və proqramdan daha rahat istifadə edə bilərsiniz. Hər hansısa bir sualınız olsa, müştəri xidmətləri vasitəsilə Telegram üzərindən birbaşa əlaqə saxlaya bilərsiniz. Aşağı bölmədə VIP paketlərini və çıxarışları görmüş olursunuz. Eyni zamanda VIP bölməsi üzərinə klikləyərək də buradan paketlər barəsində məlumatı öyrənmiş olursunuz. Saytı yatırım etmək istəyən dostlarımız öz riskləri daxilində öz araşdırmalarını edərək yatırım edə bilərlər. Buna görə yenidən şarj et bölməsinin üzərinə klikləyib BEP20 adresini seçməyiniz kifayət edir dostlar. Yəni bu şəkildə yatırım edib qazanc əldə edə bilərsiniz öz riskiniz daxilində. Takım bölməsinin üzərinə sizlərə verilən link kopyalayıb hər hansısa bir şəxsə göndərirsə, həmin şəxsin qeydiyyatdan gedib yatırım etdiyi təqdirdə müəyyən faizlərlə qazanc əldə edirsiniz və həmən qazancı yatırımsız çıxarış edə bilərsiniz. İndi ödənişin gəldiyini göstərim. Gördüyünüz kimi dostlar, bizim ödənişimiz gəlib. Sayt həqiqətən də ödəmə edir. Kanalımıza abunə olub bildirimləri açmağı və video like atmağı unutmayın. İndidən hər birinizə çox-çox təşəkkür edirəm. Sağ olun, salamat qalın.